Türkiye'de öz yaxın adamı Xaqan Zeynalov, yani Xan Əhməd Linski tarafından qətlə yetirilən Azərbaycanlı qanun oğru Nadir Səlifovun işlerini kardeşi qanun oğru Namiq Səlifovun davam etdirməsindən sonra diqqətlər onun üzerine yönelib. Kanalımız haber verir ki, Səlifov Namiq Nərmanoğlu 1976-cı il mayın 28-ci Gürcüstanın Dmanis şəhərində Azərbaycanlı ailədə dünya göz açıb. Onlar üç qardaş olublar, Nadir, Namiq, Müşfiq. Namiq doğulduqdan bir müddət sonra Səlifovlar ailəsi Gürcüstanı tərk edərək Azərbaycana köçüb. Nadir Səlifovun, yəni Lotuq ilinin kriminal aləmə daxil olması Namiq Səlifovun da həyatına təsir edib. Onların digər qardaşları Müşfiq də kriminal dünyadan kənarda qala bilməyib. Lakin bu sahədə uğuru Lotuq ilidən sonra məhz Namiq Bakins qəld edib. Namiq 1996-cı ildə qardaşı Nadirlə Bakı şəhərində yerləşən və Bail həbsxanası adlandırılan türmənin divarlarının arasına düşüb. Həmin ilin fevralında qardaşlar Şuvalan türməsinə etap olunub, lakin orada da uzun müddət qalmayıblar və 1996-cı il fevralın son günlərində Bakıdakı bir nömrəli həbsxanaya gətiriliblər və haqlarında hökum elan olunan günə qədər orada qalıblar. Səlifovlar bir sıra cinayətlərdə ittiham olunurdular. Nadir və Namiq 1996-cı ilin noyabrında Azərbaycan Ali Məhkəməsinin qərarı ilə 20 il müddətinə azadlıqdan məhrum ediliblər. Namiq 2001-ci ilin aprelində vaxtından əvvəl azadlığa buraxılıb. Oğru dünyasında müxtəlif fəaliyyətləri olan Namiq Səlifov 2013-cü ilin avqustunda Türkiyədə, digər iddiaya görə isə İspaniyada taclandırılıb. Bu tacqoyma Detxasanın Nəhənc klanının Megrel və Slavyan qolları arasında daha bir mübahisə yaradıb. Slavyanlar bu qədər yüksək oğru status alan bəzi namizətlərlə razılaşmasa da Bakinskinin namizətliyinə etiraz olmayıb. Artıq həmin ilin sentyabrında Namiq Səlifov özü digər oğruların taleyini həll edirdi. 2014-cü il iyun ayında Türkiyənin Ədirnə şəhərində Albert Rıja adlı qanunlu oğru Namiq Bakinski tərəfindən oğru kimi tanınmayıb. Bildirilir ki, təsadüfən ya da bilərəkdən Rıji Ədirnədə Namiq və yoldaşlarına rast gəlib. Albertin cangüdənlərindən biri dava əsnasında qarşı tərəfdən birinin tapancasını almaq kimi səhvə yol verdiyi üçün vurulub. Bundan sonra Albert hadisə yerindən uzaqlaşmışdı. Hadisə zamanı Albertin etdiyi hərəkət və daha sonra qaçması kriminal aləmin qaydalarına zidd olduğu üçün onun qanun oğru adalından alınıb. Lakin qısa zamandan sonra Albertin dostları onun adının geri qaytarılmasına nail olub. Digər məlumat da budur ki, Şakro Malado İspaniyada həbsdən çıxdıqdan sonra oğru sıralarında təmizlənmə prosesinə başlayıb. Şakronun o vaxt Qulinin qardaşı ilə bağlı hökum vermək niyyəti olub. O zamanlar Rusiya mediası iddia edirdi ki, Şakro Maladoyun təşəbbüsü ilə Lotu Qulinin uzun illərdir Türkiyədə yaşayan kiçik qardaşının qanun oğru statusunun alınması ilə bağlı sxotka keçirilib. Amma sonradan tərəflər arasında mübahisə doğuran məqamlar həllini tapıb və Namiq Bakinskinin statusuna toxunulmayıb. Bir qədər əvvəl də Namiq Səlifovun qanun oğru titulundan məhrum edilməsinə dair proqon yayılmışdı. Həmin proqonun altında Şakro Molodoy ləqəbli Zaxari Kalaşov başda olmaqla bir sıra qanun oğruların adları yer almışdı. Sonradan bunun saxta olduğu üzə çıxdı. Qeyd edilir ki, hazırda Namiq Səlifov Rusiyanın meyvə-tərəvəz bazarlarına nəzarət edir. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.